Fransada yeni növ koronavirusun sürətlə yayılması ilə əlaqədar 6000-dən çox məhbus azadlığa buraxılıb. Bu barədə ölkənin Ədliyyə Nazirliyi məlumat yayıb. Bildirilir ki, 6266 məhbus evə göndərilib. Bundan əvvəl isə Ədliyyə Nazirliyi həbs müddəti bitmək üzrə olan və sağlamlığında problem yaranan məhbusların vaxtından əvvəl sərbəst buraxılması üçün kampaniya başladıb. İndiyədək 48 məhbus və 114 həbsxana işçisində koronavirusun aşkar edildiyi bildirilib. Ölkənin hüquq müdafiəçiləri isə 6 aydan az vaxtı qalanların sərbəst buraxılmasını tələb edirlər.